Allah bütün sağ olan analara can sağlığı versin, dünyasını dəyişənlərə rəhmət eləsin. Anam dünyasını dəyişəndən sonra mənə kəndə toy edirlər. Allah rəhmət eləsin. Allah ölənlərinizi rəhmət eləsin. Dedim, anamın otağını hökmən mən ziyarət eləyim, ondan sonra toya gedim, yoxsa onun ruhu məni tutacaq. Getdim otağına, yayda, düz avqust ayında 45 dərəcə isti var. İçəri girdim, portretindən mənə elə boylandı, otaq boş. Mənə bir vahimə götürdü. Mənə bir soyuq tər gəldi. Deməli, mən başa düşdüm ki, bu otağı mənim anamın nəfəsi isidirmiş. Onun dəfn mərasimi yadıma düşdü. Lətif Sərgərin bir şeiri var. Buyurun. Gözümün yaşı tək çölə, çəmənə, ağaclar budaqdan yarpağı tökdü. Yuyucu anamı biraq kəfənə, təbiət dağları dumana bükdü. Sinəsi üstünə aldığım yarpaq, başının altına həna mı qoyuldu? Anamın gözünə bir ovuş torpaq, torpağın gözünə anam qoyuldu. Ey dağlar, dərələr! Ey dağlar, dərələr, siz mənə yadsız. Dünyanın özündə dünyasızam mən. Torpağın altında anam övladsız, torpağın üstündə anasızam mən. Niyə yaşayıram, niyə ölmürəm? Qəbir qapısında qalmışam belə. Mən anam evinə girə bilmirəm. Anam da evindən çıxanmır çölə. Ay ömrüm, günüm ana. Harayım, ünüm ana. İzin ver, qoy başına dolanım, dönüm ana. Saçın hörənə qurban, üzün görənə qurban, müqəddəs ana adın sizə verənə qurban. Mən aşıq ağlığına, qarasına, ağlığına. Ürəkdən bir alqış eləyək, anaların sağlığına. Analarımız var olsun.